Əgər yaşlı Hadı Rəcəbli gedib, gənc Hadı Rəcəbli gələcəksə mənası yoxdur. Və yaxud da ki, Naqifi seçən o seçki prosesi indi başqa bir Naqifi seçəcəksə, burada heç nə dəyişməyəcək. Son günlər ölkə gündəminin əsas müzakirə məsələsi növbədən kənar parlament seçkilərinin keçiriləcəyidir. Bir sıra partiyalar artıq seçkidə iştirak edib etməyəcəklərlə bağlı məlumat da yayıb. AK Partiya sədri Tural Abbası bildirir ki, əgər əvvəlki seçkilər kimi qeyri-demokratik seçkilər keçiriləcəksə, dəyişən heç nə olmayacaq. Son günlər bu proseslər dedikdə, əgər parlamentin buraxılması, prezidentə parlamentin müraciəti və yaxud da Yeni Azərbaycan Partiyasının siyasi şurasının toplantısı kimi və yaxud da prezident aparatının yenidən strukturlaşdırılması məsələsini nəzərdə tutursa, bu əslində uzun müddətdir davam edən hakimiyyətin xəttinin bir davamıdır. Və əslində məntiqi davam olaraq parlamentin buraxılmasını və yeni hakimiyyətin yaratmaq istədiyi yeni bir özlərinə görə yeni bir situasiyaya uyğun bir parlament formalaşdırma istəyindən irəli gəlir və uzun zamanda artıq bu söhbətləri gedirdi. Hətta növbədən konstitusiya dəyişikliyi olduqda, konstitusiya dəyişikliyi edilən referendumdan sonra parlamentin buraxılacağı, yeni parlamentin formalaşdırılacağıyla bağlı söz-söhbətlər var idi. Bu dönəm-dönəm təxirə salınırdı, dönəm-dönəm müxtəlif aylar səsləndirilirdi və qismət yəqin ki, bu günlərə imiş. İndi əsas o deyil ki, parlament buraxılırmı, niyə buraxılır filan. Bu, bilirsiniz, hakimiyyətin özünü biləcək. İşte bizim üçün maraqlı olan, müxalifət üçün maraqlı olan odur ki, yeni keçiriləcək seçkilər demokratik, şəffaf, ədalətli mi keçiriləcək? Yoxsa yenə də mi təyinatlı bir parlament olacaq? Yenə də mi xalqın legitimliyini qazanmamış bir parlament olacaq? Yenə mi həmin MSK seçəcək? Seçəcək deyəndə dırnaq arası, yəni təyin olunacaq bu parlamentdə deputatlar. Yoxsa nisbətən, biz başa düşürük, bu hakimiyyət birdən-birə demokratik, ədalətli və şəffaf seçki keçirə bilməz. Niyə? Çünki ilk belə bir seçkidə bunlar tarixin axirinə gedərlər. Amma qismən heç olmasa, yəni nisbətən digər seçkilərə nisbətən qismən demokratik keçirilmə cəhdi olacaqsa, komissiyaların işi nisbətən şəffaflaşdırılacaqsa, müxalifətə şərait yaradılacaqsa, yəni imkan veriləcəksə, hüquqi imkan veriləcəksə, yəni öz hüquqlarından istifadə etməyə, televiziyalara imkan veriləcəksə, bu müşahidənin aparılması, səs sayma prosesində, digər bu seçki proseslərində normal, minimal şərait yaradılacaqsa, bunun özünü müsbət hal kimi qiymətləndirmək olar. Yox, əgər yenidən eyni metodla, belə deyək də, yaşlı korrupsionerlər gedib, gənc korrupsionerlər gələcəksə və yaxud da onlar təyin olunacaqsa, bunun heç bir mənası yoxdur. Amma bizim üçün yenə qeydirəm, maraqlı olan ədalətli, şəffaf, demokratik seçkinin keçirilməsidir. AK Partiya sədri Tural Abbaslı bildirir ki, hazır ki, parlament 2015-ci ildən buraxılmalı idi. O bildirir ki, 2015-ci ildə tərkibi müəyyən edilən parlament xalqın səsi ilə seçilməmişdi. Biz 2015-ci ildə parlamentin tərkibi elan olunandan sonra bu parlamentin xalqın səsini almadığını, legitim olmadığını və bunun buraxılmalı olduğunu demişik və hər il dönəm-dönəmdə əsas müxalifətin əsas tələblərindən biri parlamentin buraxılması idi. Yəni, bu da buraxıldı. Yəni, yenə qeyd edirəm, əgər yaşlı Hadı Rəcəbli gedib, gənc Hadı Rəcəbli gələcəksə mənası yoxdur. Və yaxud da ki, Naqifi seçən o seçki prosesi indi başqa bir Naqifi seçəcəksə, burada heç nə dəyişməyəcək. Üzlər, simalar, adlar dəyişəcək. Amma yox, sözün həqiqi mənasında nəyisə dəyişməyini istəyirlərsə və bu özlərinin iddia elədiyi kimi islahatlar, siyasi islahatlar nəzərdə tutublarsa, o zaman dediyim kimi ən azı minimal demokratik şərait yaradılmalıdır, partiyaların bu seçkidə iştirakı təmin olunmalıdır, müxalifətə heç bir təzyiq baskı olunmamalıdır, əksinə müxalifətin bu prosesdə iştirakının təmin olunması istiqamətində addımlar atılmalıdır. Siz AK Partiya olaraq növbədən kənar parlament seçkilərində iştirak edəcəksiniz? Valla biz AK Partiya olaraq hələ bizim bununla bağlı konkret qərarımız yoxdur. Sözümüz heç partiyanın idarə heyətində də bununla bağlı bir mənalı fikir yoxdur. Çünki bilirsiniz artıq bəzi partiyalar boykot çağırışı edirlər və bunu əsaslandırırlar və bu xeyli populyar bir fikirdir boykot. Amma bizim indi idarə heyətində o fikrin də tərəfdarları var, amma boykot olmaq,
etməyib, iştirak edərək mübarizə aparmaq istəyənlər də var. İndi hələlik bizdə müzakirə aşamasıdır. Hələ bizim konkret qərarımız yoxdur. Həm də digər partiyalarla, müttəfiq partiyalarla, müxalifət partiyalarla məsləhətləşmələr aparırıq ki, bu seçkidə iştirakın və yaxud da boykotun faydaları və yaxud da belə deyək, gətirəcək, götürəcəklərlə bağlı. Hələlik qərarımız yoxdur. Yəqin ki, yaxın zamanlarda qərar verəcəyik. Yəni, məncə əsas indi müxalifətdən yox, hakimiyyətdən söz alınmalıdır ki, bunlar nə etmək istəyir? Yəni, top əslində hakimiyyətdədir. Yəni, hakimiyyət atacağı addımlar müxalifətin tutacağı yolu bəlirləyəcək.